Şərqin və qərbin kəsişdiyi nöqtə. Odlar yurdu Azərbaycan, doğma Bakı. Sağlamlığın yeni ünvanı Lux International Hospital. İnsan sağlamlığını əsas alan, xoşbəxt gələcəyə töhfə vermək kimi ülvi bir missiyanı üzərinə götürən klinikamızda bütün xidmətləri sizin üçün səfərbər etdik. Poliklinika, stasionar, reanimasiya, əməliyyatxana bloku, laboratoriya, fizioterapiya, sterilizasiya, radiologiya, təcili yardım və göz mərkəzi olmaqla bir çox sahədə mütəxəssis həkimlərimiz və texniki imkanlarımız, təcrübəli və gülərüz kollektivimizlə sağlamlığınızın keşiyindəyik. Müasir standartlara cavab verən xəstəxanamızın qapıları istisnasız olaraq hər gün üzünüzə açıqdır. Poliklinika. Poliklinika şöbəmizdə müxtəlif ixtisaslar üzrə ambulator xidmətlər ən son texnologiyalarla təchiz olunmuş kabinetlərdə həyata keçirilir ki, bu da dəqiq diaqnostika və effektiv müalicə prosesini təmin edir. Mərkəzimizdə ultrasəs müayinəsi və exokardiologiya kimi qabaqcıl diaqnostik metodlarla yanaşı beyin damarlarının Doppler müayinəsi, elektroensefaloqrafiya və elektromioqrafiya müayinələri də icra olunur. Bu xidmətlər xəstələrin sağlamlığını qorumaq və xəstəlikləri erkən mərhələdə aşkarlamaq üçün əhəmiyyətli rol oynayır. Anesteziologiya və əməliyyatxana. Klinikamızda müasir standartlara cavab verən anesteziologiya və əməliyyatxana şöbəsi fəaliyyət göstərir. Burada açıq ürək əməliyyatları, beyin cərrahiyyəsi başda olmaqla ümumi cərrahiyyə, uroloji, ginekoloji, endokrinoloji, oftalmoloji, bariatrik, qulaq, burun və boğaz, travmatologiya, ortopediya, proktoloji, yırtıqların açıq və laparoskopik müalicəsi daxil olmaqla bütün cərrahi əməliyyatlar həyata keçirilir. Lux International Hospitalın reanimasiya və intensiv terapiya şöbəsi müasir tibbin bütün tələbləri nəzərə alınmaqla yüksək dəqiqliyi olan ən son texniki avadanlıqlarla təchiz olunaraq qurulmuşdu. Xəstə yataqlarımız süni tənəffüs cihazı, müasir kardiomonitor, yataq yaralarının önlənməsi üçün xüsusi havalı döşəklə və digər lazımi bütün avadanlıqlarla təchiz olunmuşdu. Kardiologiya. Ürək-damar xəstəliklərinin erkən aşkarlanaraq vaxtında müalicəsi üçün kardiologiya şöbəmiz heç bir xırdalığı gözdən qaçırmır. Poliklinika və müasir angioqrafiya laboratoriyamızda həkimlərimiz həyata keçirdikləri müayinə və müalicə tədbirləri, eləcə də qapalı və açıq əməliyyatlarla ürəyinizin qayğısına qalırlar. Radiologiya. Müasir şüa diaqnostikasının ən mükəmməl metodlarından biri olan kompüter tomoqrafiya müayinəsi ilə bədənin istənilən sahəsini dəqiqliklə müayinə edirik. Maqnit rezonans tomoqrafiyası cihazı ilə mütəxəssislərimiz miqren baş ağrılarından, nevroloji problemlərdən əziyyət çəkən onurğa və beyin problemi yaşayanların dərdinə əlac tapmağa çalışırlar. Hospitalımızda ənənəvi rentgen müayinəsi isə modern rəqəmsal aparatların köməyi ilə aparılır ki, bu sayədə şüalanma dozası da adi aparatlardan qat-qat az olur. Göz mərkəzi. Göz mərkəzində katarakta, qlükoma, torlu qişanın xəstəlikləri, refraktiv görmə pozğunluqları həkim oftalmoloqlarımızın dəqiq konsultasiyası nəticəsində öz həllini tapır. Klinikamız mikrocərrahi əməliyyatlar və lazer cərrahiyyəsi üçün tələb olunan bütün müasir avadanlıqlarla təchiz olunub. Gastroenterologiya. Gastroenterologiya şöbəmizə qida borusu, mədə, nazik bağırsaq, yoğun bağırsaq, eləcə də qaraciyər, öd kisəsi, öd yolları, mədə-altı vəzi kimi orqanların və ümumilikdə həzm sistemi xəstəliklərinin müayinə və müalicəsi yüksək səviyyədə həyata keçirilir. Şöbəmizdə eyni zamanda ən müasir avadanlıqlarla gastroskopiya, kolonoskopiya, diaqnostik və müalicə məqsədi ilə ERCP kimi prosedurlar aparılır. Təcili tibbi yardım şöbəsi. Hər cür təcili vəziyyətə müdaxilə edə biləcək tibbi heyət və təchizata sahib olan təcili və təxirə salınmaz tibbi yardım şöbəmiz həftənin 7 günü 24 saatlıq iş qrafiki ilə xəstələrə keyfiyyətli və zamanında təcili tibbi yardım göstərir. Fizioterapiya şöbəsi pasientlərimizin reabilitasiya və həyat keyfiyyətinin yüksəldilməsi üçün ən müasir cihazlar və metodlarla keyfiyyətli xidmət göstərir. Laboratoriya. Xəstəliklərə səbəb olan amillərin dəqiq və vaxtında təyini üçün hər cür müasir tibbi avadanlıqlarla təchiz olunmuş laboratoriyamız yüksək peşəkarlıqla və dəqiqliklə daim xidmətinizdədir. Burada texniki imkanlarımızın və mütəxəssislərimizin səfərbərliyi nəticəsində test cavablarınız ən qısa zamanda pasientlərə təqdim olunur ki, bu da vaxt itirmədən müalicəyə başlamağa imkan verir. Lux International Hospital daim sizi düşünərək ən rahat şəkildə sağlamlığınızın qayğısına qalır. Unutmayın, siz və sizin sağlamlığınız bizim üçün çox dəyərlidir. Missiyamız sağlamlığınızdır.